Ya Allah, dostlar, sizləri Zabrat 1-də. Zabrat 1-də dövlət yol polisi var, yəni qayıb bilənlər bilir. Onun yəni arxa tərəfində 118 nömrəli marşrut xəttinin yolunun üstündə, yəni marşrutdan hardasa bir 70-80 metr məsafəsində səliqəli kupçalı evdən sizləri tanış etməyə gəlmişəm. Evin hər tərəfinə fırlanmaq mümkündür. Yəni ara məsafəsi saxlanılıb. Yəni hardasa bir 2 metrə kimi məsafə saxlanılıb. Həyətinə rahatçılıqla da 2 maşın daxil olur. 2-3 maşın da lap 2 maşın bəs eləyər. 3 otaq, 1 mətbəx, koridor, hamam ayaqoldan ibarətdir. Sənəd kupçadır dostlar. Zabratda kupçalı ev axtaranlar, deyərəm ki, tələssələr yaxşı olar. 2 ədəddir. Bax bu gördüyünüz evdən 2 ədəddir. İki qardaşa qismət olunası evlərdir. Biri qarşıdadır, biri buradadır. Daxil olaq evə, sizi evdən lap yaxından ətrafı tanış edim. Superdə rəqəm gəlir. La. Bu ev üçün həqiqətən çox gözəl rəqəmdir. Koridordan daxil oluruq evin geniş, işıqlı qonaq otağıdır. Burada da evin xanımların çox sevdiyi yer, mətbəxdir. Maşallah kvadrat genişdir. Və iki yataq otağı mövcuddur. Bu biri otaqda geniş ailə otağıdır. Bu gördüyünüzdə ikincisidir. Evin sanitar qovşağı, yəni hamam ayaq yolusu. Dostlar, qiymət neçəyə çıxsa yaxşıdır. Sizcə neçədir? Yorumlarda gözləyirəm hər kəsi. Qiymət olaraq 83 min manatdan çıxır satışa. 83 min manatdan super rəqəmdir həqiqətən.